Koronavirusa yoluxduğu üçün xəstəxanaya yerləşdirilən xalq artisti, rejissor Ramiz Əzizbəylinin vəziyyəti ağırlaşıb. Bu barədə aktyorun qızı Cəlalə Əzizbəyli bildirib. O vurğulayıb ki, atam mayın 28-dən reanimasiyaya yerləşdirilib. Vəziyyəti indi ağırdır. Onun bir neçə xəstəliyi var. Ona görə də vəziyyəti belədir. Ümid Allahadır. Atam reanimasiyadadır. Vəziyyəti ağırdır. Bildiyiniz kimi bu xəstəliyin çox ağır simptomları var. Buna görə də həkimlər onun səhhəti ilə bağlı konkret olaraq hələ heç nə demirlər. Qeyd edək ki, xalq artisti Ramiz Əzizbəyli bir müddət öncə koronavirus diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Xatırladaq ki, xalq artisti Ramiz Əzizbəyli 3 dəfə insult keçirib. O uzun müddətdir yüksək qan təzyiqi və şəkərdən əziyyət çəkir. Onun ayaqları barmaq hissədən amputasiya olunub.